Ərazilərimiz yenə bilə-bir 45,47 kvadrat mənzil seçib təqdim eləmək istəyirik. Mənzil Bakı Sumqayıt olması və Abşeron Gənclər Şəhərciyi 11 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Hazır qutcalı bir mənzildir. Mənzilin girişindən girəndə düz baş tərəfdə bir otağın iki otağa yığılma bir mənzildir qeyd edirəm. Bu mənzilin sanuzelidir. Bax, gördüyünüz bu. Böyük bir sanuzeldir. Bu mənzilin sanuzeli. Sanuzeldən sonra sol tərəfdə mətbəx yerləşir. Bax, bu gördüyünüz mətbəx mebelidir. Qeyd elədiyim kimi, mənzildə əşyalar qalasıdır. Bax, bu mənzilin mətbəxidir. Bir otağın iki otağa yığılma bir mənzildir. Burada da bir dənə bilə balaca bir otaqdır. Bax, bu bir otaq budur. Bax, gördüyünüz bu. Bir otaq. 11 mərtəbəli binanın 11-ci mərtəbəsi. Hazır kupçalı bir mənzildir. Bakı Sumqayıt yol masivi. Abşeron Gənclər Şəhərci. Burada da belə bir qladovka yığılıb. Yəni pal-paltar ayına qoymaq üçün, banka-banka qoymaq üçün belə bir qladovkadır. Bu otaqdan çıxışda yenə gedirik. Yataq otağını göstərim. Sizə qonaq otağını göstərim. Bax, bu gördüyünüzdə böyük bir geniş qonaq otağıdır. Mənzilin qonaq otağıdır. Bax, bu gördüyünüz mənzildir. 11 mərtəbəli binanın 11-ci mərtəbəsi. Bakı Sumqayıt yol masivi. Abşeron Gənclər Şəhərciyi. Riyad Ticarət Mərkəzi ilə üzbüz. 10 nömrəli orta məktəbin 25 saylı bağçanın 15 metrliyində yerləşir. Bax, bu gördüyünüz 45,47 kvadrat metr. Hazır kupçalı bir mənzildir. Mənzildə əşyaların demək olar ki 90% qalır. Elektronika avadanlıqları götürüləcək. Təkcə elektronika avadanlıqları götürüləcək. Kombi xəttləri çəkilib hamısı, sadəcə kombi quraşdırılmayıb. Diqqətinizə görə təşəkkür edirik. Əlavə məlumat üçün əlaqə nömrələrimizlə əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Təşəkkür edirik.